Bir dənə olubqa elə olubqa. Aya, simpatiyaqa sənsən. 3-2 getdi, vəsə. Şoşunun xəbər gündəmi aləmi bir-birinə qatacaq. Canınə azıq. Maskimi xarab eləmə, keymət. Özümü soxma kadra. Natavan musiqi qrupu kimdən şoşuyə şikayət etdi? Mağarasın qoyda oturdu. Bıq qarmonun qoyda oturdu. Yaxşı, mən harada oturum, hə? Səndən soruşum, mən neyiniyim? Ər arvadın eksperimenti sizi şoka salacaq. Xoşun gəlmək, zıxşələşirə, basmalar. Hey, mənə deyiblər ki, sənin bu evə ancaq meydun gələ bilər. Alimlərin icad etdiyi təzə dərman həyatınızı dəyişəcək. Bu məhlulu içən insan avtomatik olaraq onun səsi açılır. Xanəndə dünyanın bütün musiqiçilərin mahnısını oxumağa başlayır. 24 noyabr saat 22-də ATV-yə baxın. Baş sponsor Berlin Alman Mağazalar Şəbəkəsi. Sponsorlar Volkssport İdman Avadanlıqları və Geyimləri. Eiffel Parfüm.